Salam, Xətai rayonu 261 nümrəli məktəb liseyinin ibtidai sinif müəllimi Dadaşova Fidan. Bugün biz onurğa sütunu haqqında danışacağıq. İnsanın onurğa sütunu 33-34 fəqərədən ibarətdir. Yerləşməsinə uyğun olaraq fəqərələr 5 şöbəyə bölünür. Boyun, döş, bel, oma, büzdüm. Səhər oturub qəlyanaltı edirsən. Sonra məktəbə yollanırsan, məktəbdə dərs başlayır və sən hər bir dərsdə 45 dəqiqə partada əyləşməli olursan. Dərslərdən sonra yenə evə yollanırsan, nahar edirsən, oturub dərslərini hazırlayırsan. Kompüterin qarşısında müxtəlif işlər görür, oyunlar oynayırsan. Qısası, gün ərzində nə etməyindən asılı olmayaraq, onurğa sütunun dincəlmir, işləyir, müxtəlif funksiyaları yerinə yetirir. Heç siz stulda, Part arxasında necə oturduğunuza fikir vermişsinizmi? Bu çox vacib məsələdir. Onurğa sütunu insanın dik dayanmaq üçün əsas dayaq aparatıdır. Onurğa sütununu qorumaqla sən özünü bir çox xəstəliklərdən qorunmuş olursan. Çünki insanın normal fəaliyyətini təmin edən daxili orqanların sağlamlığı onurğa sütununun sağlamlığından asılıdır. Gəlin görək, onurğa sütununda problem olarsa nə baş verər? Boyun fəqərələrində problem olarsa, insanın başında, boynunda, gözlərində problem yaranır. Döş fəqərələrində baş verən dəyişikliklər ürəyin, qaraciyərin, bağırsaqların funksiyasının pozulmasına səbəb ola bilər. Bel fəqərələrinin zədələnməsi ayaqların fəaliyyətinə təsir göstərir. Ona görə də onurğa sütunu zədələnmələrdən qorumaq lazımdır. Xüsusən uşaq yaşlarında onun düzgün inkişafına nəzarət etmək vacibdir. Gəlin görək, onurğa sütununun sağlam olması üçün nə edə bilərik? Yazı arxasında düzgün əyləşməyin qaydası. 1. Masa arxasında əyləşərkən bədəni və başı əymədən düz oturmaq lazımdır. 2. Stulun oturacağı dizlərin səviyyəsində olmalıdır. Döş fəqərələrindəki dəyişikliklər insanın əsas daxili orqanlarının fəaliyyətinə təsir göstərir. İnsan çox dayandıqda belində, çiyinlərində, başın arxasında yorğunluq hiss edir. Bunların qarşısını almaq üçün əlləri yuxarı qaldırmaq, arxaya əyilmək və dərindən nəfəs almaq lazımdır. Ayaq üstə yerinə yetirilməli iş olduqda və ya uzun müddət növbədə dayanmalı olduqda hər 10 dəqiqədən bir bədənin vəziyyətini dəyişmək lazımdır. Mütləq ayaqlarınızın vəziyyətini dəyişin, yerinizdə addımlayın, ayaq barmaqlarınız yerdə qalmaqla dabanınızı qaldırın. Ağırlığı necə düzgün qaldıraq və aparaq? 1. Ağır yükü imkan olduqca hissələrlə hər iki əldə aparmaq məsləhətdir. 2. Ağır bir şey qaldırdıqda dizləri əymək lazımdır. 3. Uzun məsafələrə yükü bel çantasında daşımaq məsləhətdir. Onurğa sütunu 33 fəqərədən ibarətdir. Onurğa sütunu orqanizmin dayaq hərəkət sisteminin bir hissəsi kimi bədənə dayaq verməklə bərabər qoruyucu funksiyası da var. Onun içərisindəki onurğa kanalında onurğa beyni yerləşir. Fəqərə sümükləri onurğa beynini kənar təsirlərdən qoruyur. Onurğa beyninin hər segmentində iki cüt sinir kötükləri çıxır. Bunlar bütün bədənin hissi və hərəkət funksiyalarını təmin edir. Ona görə də onurğa beyni və onu qoruyan onurğa sütunu orqanizm üçün həddən artıq vacib üzvlərdir. Onurğa sütunu zədələnməsi zamanı onurğa beyni də zədələnə bilər. Ona görə də hər hansı zədələnmədə həmişə diqqətli olmaq lazımdır və onurğa sütunu zədələnməsi ehtimalını nəzərə almaq lazımdır. Hansı hallarda onurğa sütunu zədələnə bilər? Avtomobil qəzalarında, motosiklet və velosiped qəzalarında, yüksəklikdən yıxıldıqda, küt alətlərlə zərbə, baş, boyun və gövdəni deşib keçən yaralanmalarda, asılmada, suya tullandıqda, hissiyatın itməsi ilə nəticələnən digər zədələnmələrdə. İndi isə onurğa sütunun zədələnmələri zamanı ilk tibbi yardım haqqında Fövqəladə Hallar Nazirliyinin açıqlamasına nəzər salaq. Hadisə yerində zədələnmə faktını dəqiqləşdirin və zədələnmənin dərəcəsini qiymətləndirin. Hadisə yeri zərər çəkənin və ona köməklik göstərən şəxsin həyatı üçün təhlükəli deyilsə, zərər çəkənin yerini dəyişdirmək, ümumiyyətlə onu yerindən tərpətmək olmaz.
Köməklik göstərən əlləri ilə zərər çəkənin başını elə tutub saxlamalıdır ki, baş və boyun nahiyəsində heç bir hərəkət olmasın. Eyni vəziyyətdə fiksə olunmuş halda dayansın. Zərər çəkənin gövdəsini də elə saxlamaq lazımdır ki, onurğa sütununda heç bir hərəkət və tərpənmə olmasın. İmkan daxilində yuxarı tənəffüs yollarının keçiriciliyinə nəzarət edin. Ehtiyac olarsa, başı tərpətmədən süni tənəffüs verin. Təcili yardım gələnə qədər zərər çəkəni nəzarətdə saxlayın. Həkim gəlib öz yardımını göstərəcək, məsələn, boyun yaxalığı, onurğa sütunu üçün lövhə qoyulacaq, müvafiq dərmanlar istifadə olunacaq. Hadisə yeri zərər çəkənin və ona köməklik göstərən şəxsin həyatı üçün təhlükəli olarsa, bu zaman zərər çəkənin yeri dəyişdirilməlidir. Bu, xüsusi ehtiyatla və xüsusi qayda ilə edilir. Zərər çəkən ən azı 3 nəfərin köməyi ilə çox ehtiyatla aparılır. Bir nəfər zərər çəkənin başı və boynundan, başqası onun gövdəsindən, bir başqası ayaqlarından tutmaqla zərər çəkənin ilkin halda olduğu vəziyyətində bərk lövhə üzərinə keçirib, həmin lövhədə təhlükəli yerdən uzaqlaşdırılır. Beləliklə, bugün biz onurğa sütunu və onun qorunması haqqında geniş məlumatlar əldə etdik. Diqqətinizə görə təşəkkür edirəm. Thank you.